إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، أعزائي qardaşlar، bu günləri danışacağımız, toxunacağımız mövzu müsəlman cəmiyyətləri üçün çox önəmli olan bir şeydir, ələxüsus da indiki vaxtlarımızda. Və insanların çoxunda yaranan sualdır ki, təbii ki, yəni, insanlar haqqı batildən ayırmaq üçün hər kəsin buna qüdrəti yoxdur. Buna ancaq elmdə rasif olan, elm verilmiş alimlər, elm tələbələri, elmdə mütəmkin olan insanlar buna qadir olurlar. Və beləcə onlar da öz elmləri çərçivəsində insanları daima doğru yola yönətməyə, batildən uzaqlaşdırmağa və haqqa hidayət etməyə çalışırlar. Görürsən, çox vaxt insanlarda sual yaranır ki, insanları haqqı batildən ayırmaq üçün necə ayrıldır? Və yaxud da görürsən, sual yaranır ki, biri belə deyil, biri belə deyil. Biz nə bilək ki, hansı doğrudur, hansı batildir, hansı və yaxud da səhvdir. Və yaxud da doğru olan, məsələn, alimləri necə bilək ki, doğru olan alimlər kimdir, həqiqi alimlər, həqiqi elm tələbələr kimdir və yaxud da özün alim kimi, elm tələbəsi kimi tanıtdırıb insanları azğınlığa sürükləyənlər kimdir. Bu barədə Şeyx Süleymin Rahimə Hafizəullahdan soruşurlar ki, necə tanıyaq? Hidayət yolunda olan alimləri necə tanıyaq? Zəlalət əhlindən. Və buyurur ki, ən birincisi odur ki, baxın, görün, o insan tövhidlə məşğuldur, yoxsa yox. Yəni, apardığı dəvət, apardığı təbliğat tövhid üzərindədir, tək Allahlığa çağırır, yoxsa yox. Məsələn, bu günləri çox adamlar özün İslam dəvətçisi adlandırır, lakin baxırsan ki, onların apardığı dəvətə, görürsən ki, tövhiddən çoxsu danışmırlar. Tövhid nədir? Yəni, Allahın təkliyindən ona ibadət etmək və onun bir şey şərik qoşmamaq, hansı ki, bütün dinlərin gəlmə səbəbi, peyğəmbərlərin göndərilmə və kitabların endirilmə səbəbidir ki, tək olan Allah ibadət olsun və ona heç bir şey şərik qoşmasın. Dedi ki, hər hansı bir özün alim kimi, elm tələbəsi kimi tanıtdıran adam, əgər bu işlə məşğul olmursa, yəni işinin əsas qayəsi bu deyilsə, demək, onun doğru yolda olmamasına bir dəlildir. Görürsən ki, neçə-neçə insanlar var ki, özlərinin alim kimi, şeyx kimi qələmə veriblər, lakin apardıqlar nədir? Hər hansı bir siyasi partiyaya qulluq eləmək, yox da insanları ixtişaşa çağırmaq, öz tərəflərinə adamlar toplamaq və s. Nəticə nədir? Görürsən ki, özlərinə dəvətdir, Allahın dininə dəvət deyilir. Ona görə bunlar doğru alimlər və dəvətçilər sayılmır. İkincisi odur ki, Quran sünnəyə dəvət eləmək. Quran və sünnəyə dəvət eləmək. Və bu da çox gözəl fərqləndirmək metodudur. Haqq əhlin, batil əhlindən, yox da həqiqə alimləri zəlalət əhlindən ayırmaq üçün. Görürsən ki, məsələn, biri deyir ki, mən məsələn Maturidiyə çağırıram. Biri deyir, mən Əşariyə çağırıram. Biri deyir, Mutəziliyə çağırıram. Biri deyir, nə bilim, mən filan mürşidin yoluna çağırıram. Filan şeyxin yoluna çağırıram. Lakin həqiqi Rabbani alimlər, görürsən nədir? Dedikləri ancaq Quran sünnədir. Dedikləri Quran sünnədir. Ona görə siz də hər hansı bir alim, elm tələbəsi danışanda, söhbət eləyəndə baxın, görün, əgər onun danışıqları ayə və hədislərdən ibarətdirsə, demək bu haqq əhli hidayət yolundan çağıran insanın əlamətidir. Yox, əgər danışdığı ancaq şeyxin belə dedi, şeyxin belə dedi, şeyxin belə dedi, şeyxin belə dedi, nə bilim, mürşidimiz belə dedi, filan kəs belə dedi, artıq o insandan əlhüyü geçsin, ərəblər demişdi. Artıq o insandan əlhüyü geçsin, çünki o insanda xeyir yoxdur. O insanda xeyir yoxdur. Yəni, dəvət yalnız və yalnız Quran və sünnə üzərində olmalıdır. Ona görə alimlər deyilər ki, elm odur ki, qalə Allah və qalə Rasuluhu. Elm odur ki, Allah dedi və Rasuludur. Ona görə həqiqi dəvətçilərin, həqiqi elm əhlinin dərslərinə, xütbələrinə, möcüzələrinə, kitablarına, yazılarına baxanda görürsən ki, söhbət yalnız nədən gedir? Allah dedi, Rasuludur dedi, Allah dedi, Rasuludur dedi. Uzaq başındakı səhabələrdən, sələflərdən bəzi misallar, sözlər, hikmətlər gətirildi. Üçüncüsü odur ki, əziz qardaşlar, elm əhlinin, haqq əhlinin, batil əhlindən ayırmaq üçün və baxırsan, bu insan dediklərinə özü əməl edirmi, yoxsa etmirmi? İnsan da çağırır gözəl, Quran sünnədən danışır, tövhiddən danışır, salih əməllərdən danışır.
pisliklərdən çəkindirir. Lakin özünə gəldikdə isə görürsən ki, bu insan nə o dediyi salih əməllərə əməl edir və nə də qadağan etdiyi o günahlardan çəkinir. Ona görə bu da böyük bir əlamətdir ki, o insandan uzaq durmaq, ondan elm götürməməyə. Başqa bir səbəblər də var ayırd eləmək üçün. Odur ki, sabitliyinə baxmaq. Sabitliyinə baxmaq. Görürsən ki, insandır neçə illərdir elmə dəvət edir. Neçə illik Quran sünniyə dəvət edir, tohbətdən danışır. Gözəl. Amma fitnə düşən kimi dəyişilir. Fitnə vaxtı dəyişilir. Yəni, fitnələrdə xeyir var. Fitnələrdə əsas xeyirlərdən biri odur ki, fitnələrdə qeyri-sabit insanların üzə çıxması. Aydındır. Görürsən, insandır neçə vaxtı sakitdir, filandır. Görür ki, məsələn, haradasınsa ara qaçışdı, dışaşdı. Görürsən ki, orada başda göründü. Görürsən ki, indiyəcən belə danışırdı. Lakin fitnələrdən sonra başqa cür danışmağa başladı. Biz bunu bugünləri mötərizə arasında Ərəb Baharı adlanan o mitinglərdə, o şuanlı ixtişaşlarda, o vətəndaş müharibələrində açıq-açıq şahid oldu ki, illərcə sələfi alimi kimi tanınan bəzi insanlar o anda, o momentlərdə neynədilər, azdılar və onların həqiqi içizləri ortalığa çıxdı. Yəni, bu da fitnə vaxtı insanları tanımağın gözəl yolları. Hətta biz özümüz də kiçik fitnələrdə şahid olmuşuq ki, neçə-neçə illər tanıdığımız insan birdən-birə fitnə vaxtı tam dəyişdiyi həqiqi gerçəkləri üzə çıxmışdır. Həmçin, qardaşlar, başqa səbəblərindən də biri odur ki, o insanın açıq olub olmamalı. Həqiqi elm əhli açıq olmalıdır. Yəni, başqa sözləndirsə, şəffaf olmalıdır. Aydındır, şəffaf olmalıdır. O yöndən ki, görürsən, dərsləridir, xütbələridir, açıq məclislərdir həmişə. Ya meçiddə keçir, ya evlərdə, ya haradasa, dərsində, xütbəsində, kitabında gizli söhbət görməzsən. Heç kim gizlin dəvət eləməz. Kimsə dərsini yazmaq istəyəndə heç vaxt deməz ki, qardaş, mənim dərsimi yazma. Şeyx Albani rəhməhullahı hər bir danışdığın, hər bir ağzından çıxan kəlməni demək olar ki, Əbu Leyl adında onun bir dostu olub, həmçinin onun dərslərini yazırdı. Ağzından çıxan hər bir kəlməni yazırdı. Heç vaxt deməyib ki, ona mən bu dərsimi yazmam, yox da bu dərsimi yayma. Aydındır. Bu da haqq əhlinin haqq üzərində olmasına açıq-açıq bir dəlillərdən sübutlardır. Heç vaxt gizli iş görmədim. Amma bidətçilərə baxanda, xurafatçılara baxanda, ixtişaş əhlinə baxanda, fəsad əhlinə baxanda görürsün, onların məclisləri həmçə gizli məclisləri olur. Və qardaşlar da elə oğurlayıb aparırlar. Sən təzə qardaşdır, gəlib, onlar heç vaxt avamları dəvət eləməzlər. Onlar ancaq qardaşları dəvət edirlər, meçid əhlini, iman əhlini dəvət edirlər. Gəlsin, görürsün, bir dənə qardaşdır, xam tapdılar meçiddə. Axı, axşam həqiq var, qardaş olacaq, gələrsən sən görür, elin tələbəsi də gələcək. Qardaş da gedir, görür ki, hə, 5-6 nəfər bulardır, başqa geçir. Dəni demirlər ki, buna, biz bir dənə səni çağırdım, başqa adam çağırmırıq. Qardaş gedir, tək düşür orada, bunların dairəsinə, orada da açıq-aşkar başlayırlar onun başını yemək. Və belənti bu yolla neçə-neçə insanları azdırırlar. Vallahi ki, əlimizdən uşaqlarımızı alıb azdırırlar. Əlimizdən tələbələrimizi alıb aparıb belənti metodda azdırırlar, yoldan çıxardırlar. Ona görə baxın, görün, kimsə gizli məclislər qurub, gizli dərslər keçir, çıxsı ilə mənhəc qurularsa, bilin ki, artıq onlar zəlalət dəlidir. Ona görə Sufyan Uyeynə rahimahullah deyir ki, əgər o kəsi görsünüz ki, pıçıltı aparır, bilin ki, o bidət əhlidir. Kimi görsünüz ki, pıçıllaşırlar, bilin ki, artıq onlar bidət əhlidir. Aydın, bu da gözəl səbəblərdən biridir. Həmçinin başqa səbəblərdən biri odur ki, həqiqi dəvətçi heç vaxt özünün reklamı ilə məşğul olmaq. Aydın, heç vaxt özünün məşhurlaşması ilə, özünə dinləyici toplamaqla, öz ətrafına adam toplamaqla tanınmaz. Aydındır. Onun məqsədi, qayəsi yalnız və yalnız nə olar? Haqq yayılsın. İnsanlar doğru yola yönəlsin. Hansı ki, başqa bir də səbəb odur ki, insanlar üçün xeyir istəmək. Həqiqi dəvətçinin əlaməti, başqa bir əlaməti də odur ki, insanlar üçün xeyir istəmək. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə buyurur? Buyurur ki, əgər, ey deyir Əli, əgər bir nəfər sənin əlinlə hidayət olarsa, bu sənin üçün qırmızı dəvələrdən daha xeyirlidir. Qırmızı dəvələrdən daha xeyirlidir. Yəni, insan həqiqətən də bir kəsin hidayət olmasına səbəb olarsa, bu onun üçün bütün dünya malından, söndürün, qarışdır. Bu onun üçün bütün dünya malından xeyirlidir. Bütün dünya malından xeyirlidir. O vaxt ərəblər üçün ən xeyirli mal qırmızı dəvələr sayılırdı. Bu günlərdə siz nəyi ağlınıza gətirirsinizsə, gətirsinizsə, gətirin, onların hamısına xeyirlidir ki, əgər bir insan sizin əlinizlə hidayət olarsın.
Həmçinin qardaşlar, həqiqi elm əhlinin başqa sifətlərindən də biri odur ki, əlamətlərindən biri odur ki, özləri üçün istədiklərin qardaşı üçün istəyənlər. Bu da yəni hansı ki, qardaşlıq üçün, cəmiyyət üçün ən mühüm mənhəci qaydalardan ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onun əsasını qoyub buyurub ki, sizlərdən bir iman gətirmiş olmaq özünə istədiyini qardaşına istəmədikcə. Və həmçinin də bunun əksi odur ki, özünə istəmədiyin şeydə qardaşın üçün istəməmək. Və belə olanda artıq nədir? İnsan haqq əhlin batıl əhlindən ayrılmış olur. Ona görə daha artıq o sual səndə yaranmır ki, mən nə bilim, qəfər düzləyir, yoxsa cəfər düzləyir. Aydın, artıq bu sual səndə yaranmır. Əgər səndə bu furqan olsa, bu ayırd eləmək metodu olsa, bu səndə belə deyək, bu təmi bilsən, artıq sənin üçün heç qaranlıq şey qalmayacaq ki, ayırd eləyəsən. Bu insan düzləyir, yoxsa başqası düzləyir. Ona görə qardaşlar, diqqətli olmaq lazımdır. Bu günlərdə yəni, daha çox diqqətli olmaq lazımdır ki, elmi kimdən götürürsün. Sələflərdən gəlib ki, elm, səfirəmsə İmam Malikdən gəlib və buyurur ki, elm sizin dininizdir və baxın dininizi kimdən götürürsünüz. Elm sizin dininizdir, baxın dininizi kimdən götürürsünüz. Elm deyəndə biz nəyi nəzərdə tuturuq ki? Yəni, hansısa bir həşəratı öyrənmək, qarışqanı öyrənmək və yaxud da başqa şey öyrənməkdən söhbət gedir. Söhbət gedir Allahı tanımaq elmindən, Rabbani elmindən, Rabbani alimdən. Və bu insan da o elmlə dinin öyrənmiş olur. Tohidi öyrənir, namazı öyrənir, orucu öyrənir, zəkatı öyrənir, həcci öyrənir, əhkamlarını öyrənir, əxlaqı öyrənir, müamələt aparmağı öyrənir. Aydınlı bu da bu bütövlükdə hamısı din deməkdir. Bunların hamısını bir yerə toplayanda nə olur? Olur din. Ona görə elm dindir həqiqətdə. Kimdənsə nəsə öyrənirsənsə, bil ki, bu sən din öyrənirsən. Və yaxud da əgər sən kiməsə nəsə öyrədirsənsə, bil ki, din öyrədirsən. Ona görə öyrənəndə də, öyrədəndə də son dərəcə diqqətli olmaq lazımdır və ehtiyatlı olmaq lazımdır və baxmaq lazımdır ki, kimdən öyrənirsən və həmçinin öyrədəndə də bax ki, nəyi öyrədirsən. Ona görə hər iki tərəf Allahdan qorxmalıdır, istər öyrədən, istərsə də öyrənən olsun. Və oca Allahdan istəyirəm ki, bizləri haqq üzərində sabit eləsin və bizləri hər zaman, ələ xüsusda fitnələr zamanı sabit eləsin. Və bizləri açıq-aşkar haqqa dəvət eləməkdə yardımcı olsun. Və Allah da Allah bizlərin əlimizlə və dilimizlə də digər insanlara hidayət versin. Mən doğrusunu Allah bilir. Və axırı dəvanə ənəlhamdülilləhi Rabbil ələmin. Və salatu və səlamu alə nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcmə.